Mən bunu deyərdim sizə ki, bizim dini olan baxışımızla dindarı olan baxışımız Peyğəmbərin və Əhl-i Beytin dinə və dindar olan baxışı ilə fərqlidir. Çox məsələlərdə. Biz çox məsələləri yanlış düşünmüşük. İcazə verin, cürət edirəm. Doğrudan çoxlarımız dinin çox məsələlərin yanlış başa düşmüşük. Düz dərk eləməmişik. Biz bir cür qiymət vermişik, din başqa cür qiymət verib. Çox misallar çəkmək olar. Məsələn, misal çəkirəm sizə. Bizim zahid bir insan anlayışı. Zahid bir insana necə baxırıq? Kimə zahid deyirik? Dünyanı tərk edənə biz zahid deyirik. Yəni o insana zahid deyirik ki, gündəlik gedir, biraz işləyir, pul qazanır, ailəsini təmin edir, artıq qazanmır, bütün gündə ibadət edir, ibadəti yerində, itaəti yerində. Biz belə insanlara zahid kimi baxırıq adətən. Çoxlarımız iqrar edin. Biraz da üzü ağ olsa deyir, çox nuranıdır. Belə çoxlarımız belə, çox nurlu insandır, bütün günü mən görəm ibadət edir. Yəni biraz işləyir, ailəsini təmin edir, da başqa şeyə də qarışmır, heç nə ilə də qarışıb qarışacağı yoxdur. İbadəti, itaəti yerində biz deyirik bu zahiddir. Bizim baxışımız, yəni dünyanın nə qədər bir insan tərk edirsə, o qədər də zahid olur. Amma dinin baxışı budur, peyğəmbərin, imamətin baxışı budur, yoxsa yox. İmamətin baxışı tam əksinədir. Peyğəmbərin baxışı tam əksinədir, dinin baxışı əksinədir. Din buyurur, nə qədər bacarsan, din kimə zahiddir, deyirəmsə, din nə qədər bacarsan, çox maddi imkanın olsun, indi imkanın varsa da bacarsan. Çalış imkanın çox olsun, maddiyyatın çox olsun, qazanmaqda zahid olma, xərcləməkdə zahid ol. Din bunu deyir. Din deyir, dünyanı qazan, qazan, yığ, yığ, yığ. Yığmaqda zahid olma, xərcləməkdə zahid ol. Demə ki, yığmıram, mənə dünya lazım deyil. Sən belə deyirsən, sən deyir, zahid deyirsən. Zahid o zamansan ki, dünya səndə var, dünyanı verirsən Allahın yolunda. Onda olursan zahid. Bizim baxışımız nədir? Bizim baxışımız budur ki, pul qazanmaqda zahid ol, xərcləməkdə zahid olma. Ona bax, biz o insanlara zahid deyir ki, məsələn, heç pulu da yoxdur, varı da yoxdur. Din deyir, yox, onlara zahid elə demə. Din deyir, zahid odur ki, milyonu var, pulun xərcləyə bilir. Allah deyən yerdə, o da zahid. Bir dənə məşhur kəlmə var, hamımız deyirik, qardaş, iki günlük dünyadır, yaşa həyatı. Bunu mən fikirləşirdim, görəm ki, bəzi məqamlarda yaxşı sözdə, bu bəzi məqamlarda pis sözdür. O insan ki, işləmək istəyir, gözən biri yerdəş, get işindən məşğul ol, get yat, bu qədər işləmək lazımdır. İki günlük dünyadır, burada pisdir. Amma elə ki, pulu qazandın, yığdın, burada yeri var deyəsən bir nəfərə ki, qardaş, iki günlük dünyadır, bu qədər yığma. Burada yaxşıdır. Pul olmayanda dilsə pisdir, pulu yığandan sonra dilsə gözəldir. İmam Rıza Aleyhisselamın gözəl sözü var, buyurur, hardakı təmbəlliyi var, məyusluq var, orada iman deyilən bir şey yoxdur. Eşidimə bilim. Hardakı cəmiyyət süsləşib, məyuslaşıb da, ümidin kəsib, orada iman yoxdur. Dini camiyədə məyusluq olmaz. Dini camiyədə fərdlər təmbəllik eləməz, çalışqan olarlar. Hardakı təmbəldir insan gördüz, onda iman adlı bir şey yoxdur. Haradakı məyus insan gördünüz, özü də məyusdur, cəmiyyəti də məyus eləyir, o insanın imanı yoxdur. Dinin baxışı budur. Və imamlar da vaxtlaşırıb, belə islahatlar aparıblar fikirdə, təfəkkürdə. Məsələn, gəldilər imamlardan birinə dedilər ki, biz filan kəslə həc ziyarətində idik. Biz sən nə qədər abid insanı idi, deyir, neynirdi ki o? Deyir, baxdıq, bütün gün ibadət elədi. Deyir, biz onun paltarının, məsələn, kim yuyurdu, filan işi kim görürdü, yeməyi kim hazırlayırdı, başqa işləri kim görürdü. Dedi, o eləmirdi, o ibadət edirdi, biz yığıb yığışdırırdı. İmam qayıtdı, o siz ondan daha çox abidsiz. Siz ondan daha çox abidsiz. O abiddir. Abiddi o deyil. Bizim baxışımızda abid kimdir, imamın baxışında abid kimdir. Müxtəlif məsələlərdə bunu izah eləmək olar. Dinin bütün məsələlərinə mən baxsam, müəyyən qədər belə səhvlər görəcək. Əlbəttə, bir qrup insanlarda. İndi düz başa düşənlər də yer, əlbəttə ki, var. Biz məsələn, zirək insan kimi, biz məsələn, kimə deyirik? Məsələn, baxışımız belədir ki, bir insan gələk hiləgər olmasın, düzdür. Yaxşı baxışda gələk hiləgər olmayaq. Deyirik, mömin odur ki, gələk hiləgər olmasın. Amma dinin baxışı nədir? Dinin baxışı biraz fərqlidir. Deyir, dindar odur ki, əllə salam deyir, bu sözü Nəhcül Bəlağada. Deyir, dindar odur ki, hiləni bilir, hiləni eləmir.
Əsl mömin budur. Hiləni bilir, hiləni eləmir. Nəinki heç sənə başı çıxmır, başını salıb aşağı, hilə də eləmir. Din deyir, bu belə mömin deyil, biz istədiyimiz dindar deyil. Bu bəsirətsiz insandır, kör-körana yaşayan insandır. Dindar odur ki, məsələlərə baxıb təhlil eləyə bilir. Başını hərdən qaldırıb bir yuxarı baxır, ora baxır, sağa baxır, sola baxır. Təhlil eləyə bilir, düşünə bilir. Avam insan deyil, vur əlindən çörəyi al, belə deyil. Belə insan deyil. O məsələn, xristiyanlıqda belə bir fikir var da, deyir, sağ üzvə vurdular, o bir süzvü göstər. Onu da vursunlar. Dində belə bir şey yoxdur. Dində bu var ki, sağ üzvə vurdular, obrisi üzvü göstər ki, obrisi üzün ki, gizlənmişdi. Şücaət üzün, onu görsünlər. Dində biraz fərqlidir. Benim baxışıyla bu. Din yəni avamlığı bəyənmir. Bir adam avamdır, ya mömindir. Yox, avamdırsa mömin deyil. Zirək olmalı bir insan. Əl-Əl-Əsəlam özü deyir ki, o insan ki, o insan daha çox imanı var, təqvası var. O insana mömin demək olar ki, hilənin yolunu bilir, amma hilə eləmir. Məsələn, məntiq oxuyanlar varsa, burada bilirlər. Bir elm var, məntiqdə bir bölüm var, adı müğalitədir, səfsətə. Müğalitə nədir? Yəni, orada o elə bir qanunlar var orada ki, o qanunları öyrənirsən, düzü səhv çıxarda bilərsən, səhvi düz çıxarda bilərsən. Məntiqdədir o. Qanunlardır. Düzü səhv çıxarda bilirsən, səhvi düz çıxarda bilirsən. Sənə öyrədir yollarını. Amma məntiq niyə öyrədir? Deyir, özün istifadə elə, deyir, özün istifadə eləmə. Öyrən ki, sənə qarşı kimsə istifadə eləyəndə zirək olasan, başa düşəsən, səni aldada bilməsinlər. Din bunu deyir. Öyrən ki, səni aldada bilməsinlər. Çünki ondan istifadə eləyib dünyanı qarışdırırlar hətta. Məsələn, baxın qərbin baxışına. Qərb deyir ki, çılpaqlıq bağışlayın bu ifadəyə görə. Azadlıqdır, düzdür. Çılpaq olmaq, çılpaqlıq azadlıqdır. Özü bilər necə giyinir. Sonra gəlir, deyir, din çılpaqlıqla mübarizə aparır. Din azadlıqla mübarizə aparır. Görürsünüz, dəlillər gətirdi. Çox qəşəng, sadə adam heç ruhu da incimədi. Elə gətirdi, qoydu cümlələri yan-bayan ki, insan baxır, düz deyir, bu çılpaqlıqla mübarizə aparır, çılpaqlıq azadlıqdır. Din demək, azadlıqla mübarizə aparır, din azadlıqla mübarizə aparır. Qutardı, getdi, müharib eləyir. Amma buna başa salmaq lazımdır ki, harada yazılıb ki, çılpaqlıq özü azadlıqdır. Ümumiyyətlə, hansı inkişaf eləmiş ölkədə qadağalar yoxdur? Harada qadağa yoxdur ki? Təkcə benim qadağalar dindədir. Bütün ölkələrdə qadağalar var. Azadlıq budur, ürəyim nə istəyir eləyim? Bu qədər azadlıq olar. Nə istəyirəm eləyirəm, sənə də ziyan verirəm. Belə azadlıq olmaz ki. Həddi var da azadlığın. Həddi var, o həddi aşa bilmərəm ki, sənin azadlığı əlindən alım. Burayı candı. Bu dinin tapışırığı və izahıdır. Görsən, din nə deyir? Deyib, bəsirətdə ol, zirək ol, hilənin yolunu bil, hilə eləmə, qoyma səni aldatsınlar, kör-körana gezmə, avam olma din deyir. Firondan danışanda Quran-ı Kerimdə, deyib, Firon deyir, insanlar avam elədi, sonra başına nə oynaşdaşdı? Deyir, agah ol, məsələləri təhlil elə. Hətta O dindar ki, bəsirəti yoxdur, məlumatsızdır, avamdır, onun dinə vurduğu zərbə hara, bir nəfər düşmənin vurduğu zərbə hara. Bunu ilə müqayisə ola bilməz. O dindarın vurduğu zərbə daha ağır zərbədir. Ona görə din deyir, qalxdın hər gün ayağa, bir bax, dünyada olan gedişata bax, gedişatı tut, məsələlərə bax, diqqətlə bax. Hədisdə Peyğəmbərdən buyurur, mən əsbəhə, Bir insan sübh eləsə, la yəhdəmmə bi umur ilə muslimin fələysə minhum. Bir insan sübh eləyə, amma sülpü qalxa heç müsəlmanların dərdini çəkmirsə, o müsəlman deyil. Müsəlman dərdi çəkməyən müsəlman deyil. Din dərdi çəkməyən müsəlman deyil. Necə axşam oldu bilmir. Necə sübh gəldi bilmir. Heç nə fikirləşmir. Başını qoyub yatır, yat. Nə qədər yatacaqsan? Din deyil, müsəlmanları düşünmürsənsə, dinivi düşünmürsənsə, müsəlman deyilsən. Quran-ı Peyğəmbərin sözü deyir, bir zaman gələcək, qorxuram o zamandan ki, hər yerdə Quran olacaq, amma heç yerdə Quran olmayacaq. Paradoksda, ziddiyyətli sözdür. Hər yerdə Quran olacaq, amma heç yerdə Quran olmayacaq. Nə mənada? Quranın sözləri olacaq, mahiyyəti olmayacaq. Quranı oxuyacaq ki, savab qazanım, amma baxmayacaq ki, yaxşı bir savabı bildiyə savab verəcək. Görün, bu Quranın mahiyyəti nədir? İslam düşməni də hələ bunu istəyir ki, Quranın mahiyyəti olmasın, Quran özü olsun.
Quranın mahiyyəti olmasın heç. Əli aleyhisselam gireylənir, bax belə dindarların əlindən. Həm Nəhcül Bəlağədə, həm başqa yerlərdə. Deyir, bezdim daha. Hətta bu həddəyə can gəlir, deyir, bezdim. Mən tarixi araşdırırdım, belə qənaətə gəldim ki, Əli aleyhisselamın vaxtı həm Peyğəmbərin vaxtından acınacaqlıydı, həm xəlifələrin vaxtından acınacaqlıydı. Nə mənada? Peyğəmbər zamanında müsəlmanlar müsəlmanlarla vuruşurdu. Hətta qardaş qardaşla vuruşurdu. Belə bir zaman olurdu ki, bir qardaş bu tərəfdədir, bir qardaş o tərəfdədir. Amma qardaş qardaşla vuruşurdu, ortada qənimət var idi. Heç olmazsa uddun qarşı tərəfi, kafirlə vuruşanda qənimətdir də onun hər şeyini mənimsəyə bilərsən. İslamın qayda çərçivə altısında. Düzdür, qardaş qardaşla vuruşurdu, ortada qənimət var idi. Siz deyərsiniz, onlar mömin idilər, belə qənimət satıb fikir verməzlər. Yox, öyle de deyil. Uhud müharibəsi niyə baş verdi? Niyə məğlub olurdular əvvəldə? Peyğəmbər tapşırmış idi, yanın filan yerdə. Getmin o tərəf bu tərəfə. Mən haçan desəm gedərsiniz. Bunlar da baxdılar, gördülər ki, kafirləri, müşrikləri udurlar. Yerdə qənimət tökülüb qalıb. O yer ki demişdi Peyğəmbər, diyanla oradan tərpəmin, oradan qaşlar düşdülər aşağı qənimətin arxasına. Hərəsi bir şey götürdü yerdən. Hər iki bir dənə yerdən bir şey götürdü. O tərəfdən düşmən gəldi o nöqtəyə, strateji nöqtəydi ora. Gəldi oradan düşmən, hücum elədi, artıq məğlub eləyirdi Peyğəmbəri. Çox öldürmə həddinə gəlib çatmışdı, axırda vəziyyət bir təhər qutardı, tarixi bu hadisədir. Qutardı, Peyğəmbəri öldürə bilmədilər və orada məğlub oldular. Yəni qənimət sevdaları var idi bunların bəzilərinin qəlbində. Peyğəmbər zamanında belə idi ki vəziyyət, qardaş qardaşla vuruşur, ortada qənimət var. Amma xəlifələrin vaxtında necə idi vəziyyət? Biraz bundan rahat idi. Qardaş qardaşla vuruşmurdu. Onlar gedirdilər qeyri-müsəlmanlarla vuruşurdular. Nə mənada qeyri-müsəlman? Məsələn, İranla vuruşdular, Rumla vuruşdular. Bir var bu tərəfdə ərəb öz ərəb qardaşı ilə vuruşur, belə deyil. Gedib o tərəflə vuruşur. Qardaşla vuruşmur, ortada həm də qənimət də var. Bu da lap rahatlaşdırırdı məsələni. Amma Əli aleyhissalamın vaxtında vəziyyət çətinləşdi. Müsəlman müsəlmandan vuruşur, o tərəfdə qardaşın biri, bu tərəfdə qardaşın biri. Həm də qənimət də yoxdur. Niyə? Çünki müsəlman müsəlmandan vuruşsa qəniməti götürə bilməz. Bir tərəfdən qənimət yox, bir tərəfdən də vuruşmalıdır Əli aleyhissalam. Vəziyyət acınacaqlı oldu. Peyğəmbər zamanında belə idi ki, təzə dinə gəlmişdilər. İnsan da təzə dinə gələndə hər şey eləmək istəyir axı. Fikir vermişsiniz? Adam təzə dinə gələndə nə qədər məhəbbətli olur, nə yaxşı əməl eşitdi, onu icra eləmək istəyir. Təzə dinə gəliblər, Peyğəmbər nə deyir eləyirlər. Atif hisslərinə qapılıblar, emosiyalarına qapılıblar. Peyğəmbər nə deyir, deyirlər baş üstə, icra eləyirlər. Amma Əli aleyhissalamın zamanında daha atifistlər gedib, üstündən zamanlar keçib, daha bunlar birazca değişiliblər artıq, özlərini böyük görürlər, artıq İslamı özlərinə borclu bilirlər, çünki İslamın bizə borcu var, biz İslamı gətirdik, bu mənada ki, biz İslamı qoruduq və yaşatdıq, artıq özlərində bir təkəbbürlü yaranıb. Əli aleyhissalam belə insanların içindədir. Təkəbbürlü dindarların içindədir. O dindarlar ki, 20 ildir dinlə məşğuldular, artıq təzə dindar ki dinə gəlib, ona əmr eləməyi xoşlayır. O dindarların əlindən bezmişdi. 30 il dinə gəlib, bir nəfər məsələn dindən bir dənə sual verəndə gülə-gülə cavab verir. Bunu da bilmirsən, o dindarın əlindən bezmişdi. Dedi, bezdim sizin əlinizdən. Siz niyə beləsiniz?